Salam dostlar, mən Hüseyin Qulub. Bugün sizlərlə bir işte yeni bir videoda sizlərlə bugün soru və cavab eləyəcəyik. Yox, Hüseyinə elətdir. Hüseyinə elətdir. Nəysə, Hüseyinə elətdir eləyəcək. Birinci mənim bu telefondan baxın. Təzə telefonumdur. Burası burası qırılır. Burası düzəltdirəcəm. Yan baxım. Amma yerinə. Birincisində yazılıb ki, məhliyə çıxıb mən eşşəkəm də. Gəlin tez deyək. Aha dostlar, qışqıracam indi məhlədə, var gözümlə. Qapını... Mən eşşəyəm! Qaç, evə qaç. Aha dostlar, gəldim. Qışqırdıq. Birinci, kim yazmışdı bana? Baxaq. H-H-H-A-A-A Rəs O klava yatırır, rəs var. Yazıb olur. H-H-H-A-A-A Yazıb. Biri yazıb ki, bir dünya rekor kır. Mən də dünya rekorlarına baxıb gələcəm. Bir dəqiqə. 8, yan görün nə qədər var. 8 dən yorum var, 4-ün eləyəcəm, 4-ün başqa bir video eləyərəm. Yəni, elə indi birini elədim. Aha. Biri deyib ki, divara var gücü, yox, bu deyildi. Onu sonra. Bir dünya rekor kır. Qıraq. Mən YouTube-dan baxıb gəlləm. Dostlar, YouTube-dan baxıb gəlləm indi mən. Dostlar, dünya rekorlarını mən tapa bilmədim. Guinness, Guinness deyir də. Mən heç başım çıxmadı Guinness, Guinness deyir. Başım heç çıxmadı Guinness, Guinness dediyindən. Nəysə, yəni belə özümüzdən mən dünya rekor qıracam. 10 dənə dalbadal su istəsən. Tez gətirib gəlləm. Aha dostlar, gəldim.
Sinse. Dostlar, 4'dən çox eləmədim. Ən axırıncısında sizin elədim. Yəni qoymam elə bura qoyunda. Hətta. Eləyə bilmədim. Niyə? Oy öləm. Ay, ay, ay. Ay, dələrəm. Su içdim dostlar. Dəl oldum. Aa, bezirdi o. Su içməkdə mənə heç belə lazımlı bir şey deyil. Babı niyə deyəmir? Mən bunu qoyum. 5 saatdır şey yanar. Aha. Aha dostlar, indi deyən axtarım mən. Görüm, 3 dənəsini elədim. Hə? Yo. Yo, 2 dənə elədim deyəsən. Bizi. Qonağa geldi hayalım, danıştığı bütün gece, danıştık ama sonda, getmeyiyle barışmadım, niyese yazanda Cavid, ağlı yerde dün gece, bir de benim hayatımda olmayacak yağış kadın, sen gelende milyonlarım içinde yalnızıydım, küleylerle gelmiş idin, küleylerle gelirsen, deniz renkli gözlerinle tanrıların kızıydım, cennetten gelmiş idim, indi meleylerle gelirsen ellerim boş kalır, yazılarım da hazırdım. Dostlar, birində deyir ki, bastalama damarıma, hey oxuya və oxuyaq. Aha dostlar, indi tapdım o mahnı, gəlin oxuyaq. 1, 2, 3, damadamı, damarımı, qara qaraladı qanını, qırmaq qanadımı, bastalama damarıma, hey, damarımı, qara qara qanımı. Burada kırma kanadımı. Rahim yatır damamını şinana yavrum şina şinana. Ola bilər şinana da şinana hopa şinana. Şinana da şinana hopa şinana. Şinana da şinana hopa şinana. Şinana da şinana şina yavrum. Şinana da şinana hopa şinana. Şinana da yavrum şina şinana. Şinana da şinana hopa şinana. Seven sevənlə oynamaz. Əsəbini tökmə etməz. Qulaq as dinləmə anlamaz. Hey, bəlkə də olmadı, heç də bir şans. Münasibətlə saxla palas. Hər şey olar, aldı turas. Ona davar var, hey. Nəysə, damarıma kopuyoruz. Damar damar, ha, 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 ha. Diyan, görən içəndisini elədik. Üçüncüsünü elədik. Üçüncüsünü elədik. İndi nə qayraq? Dın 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 dın. Abra, divara var gücündən vurax. Divara var gücündən vur. Aha dostlar. Mən harudum. Bir dəqiqə. Thank you.
Pega, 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 pega. Aha. Neyse, ellerim ağrıdı. Neyse dostlar, videomuz bugün en son 5-6 günlük videolarla olmuştu. Çok fazla. Yine başladım video çekmeye. Neyse, sağ olun ve bye bye.